Hər kəsə yenidən salamlar dostlar, Nabi Əvəz kanalına xoş gəldiniz. Bugün sizlərlə PUBG oynayıram. Free topluyum. İndi əlimə kart düşüb. 8x birbirindən. İndi sizə silah səsləri yaxşı gəlmək bağışlayın. Çünki indi tələsəm deyin, yəni İmana gedir, imana görə də bunu çəkmək istədim və sniperin zərini göstərdim. Mənim kanalımda görmədən PUBG-ni istədim. İndi mən PUBG-ni hələ indi bir çıxıb deyilməni oynayacaq, amma sonra mən də kompüter oynayıram. İnşallah ki, qazanmaq gələrsiniz ki, olduğunu. Pro deyiləm, əslində, təkdə qazanmaq. Amma şanslarım olub da qazanmaq. İndi tez üzrə atarıq ya. Qaz yəri da tapdım. Vura bilmədim. Əlimə ona qaçmaq istəyəndə amma vuracam. Arxamdan da adam gələ bilər. Çətin işdir biraz. Qoy oradan çıxsın, çıxacaq nə baxsa. Ya da ora gizlənsə. O bilməm, hələ vurmamışam, bilmir buradayım. De onlara. Öldük. Dostlar, gələn nasıl oynayarız? Salak mənə uzun öldürdü. O boyda kələşimiz olanda. Sağ olun, salamat qalın. 3 dəqiqə video oldu, yaxşı oldu. Amma yaxşı çatışdıq. Getdincə olduq bile. Sağ olun, adını olmadı.